Deməli, müştərilərimiz olur, həqiqətən də, yəni siz yazıb soruşurlar ki, filan təkər necə təkərdir? Deyirsən ki, misal üçün də, belə təkərdir. İnternetdə yaz öyrəndi, sosial şəbəkələrdə hərə bir cür təqdim edir axı brendini, satdığını. Nə bilim, gic-gic sözü təkərlər çıxıb adlarını ümumiyyətlə oxumaq olmur. Birini Yapon adı qoyublar, birindən nə bilim. Neysə, izləyirəm həmin alıcını, soruşur. Məsəl üçün, mən deyirəm ki, Sayolun götür. Niyə üçün? Çünki top 10-luqdadır, dünya brendidir və s. Həqiqətən də elədir, yəni internetdə yazsa çıxacaq. Ondan sonra elə bir ki, özü bəzi o sosial şəbəkədə o qışqıra təkər təklif edənlərdən biri nəsə təklif edir. İnternetdə məlumat tapa bilməsə də, o alıcının qeydirmə söhbətinə inanaraq o təkəri alır. Həqiqətən də. Yəni, bu qədər mi çətindir internetdə brendi araşdırmaq, brend haqqında məlumat almaq, düzgün məlumat almaqdır. Yəni yoxsa ki, o qışqırıb təkər təklif edənlər var, təkər ora çırpırlar, bura çırpırlar. Bilməm, nə səsləri özlərinə xoş gəlir deyəsən. Alıcılara tövsiyəm, təkəri internetdən araşdırın. Alıcı, yəni satıcı təklif edəcəksə, deyəcək misal üçün də götür Black Yokohamanı, Sayılın olsun, Goodraitos və s. Siz yenə də internetdə araşdırın, görün başqa internetdə o təkər haqqında nə yazırlar. Yoxsa nə gəldi alacaqsınız, özümü ömrüm, nə gəldi alacaqsınız, sonra 2 dəfədən xərcə düşəcəksiniz. Bu mənim sizə tövsiyəm.